Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu fenollardır. Fenollar mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin bir atomlu və çoxatomlu fenollar haqqında məlumat alaq. Çünki fenollar təkcə bizim bildiyimiz fenol adlanan bir birleşmədən ibarət deyil. Onlar çoxdurlar. Baxın, ilk öncə biz fenolları, krezolları bir də benzil e, spirtini bir-birindən fərqləndirməliyik. Əvvəla bunu danışaq və nəzərdən keçirək. Bu gördüyünüz fenoldur. Bu fenolların ən sadə nümayəndəsidir. Molekulunda bir ədəd OH qrupu saxlayan və OH qrupu benzol halqəsinə birləşmiş bir birləşmədir. Yəni OH qrupunun benzol halqəsinə birləşməsi fenollara xarakterik olan xüsusiyyətdir. Əgər OH qrupu benzol halqəsinə karbohidrogen radikallı ilə birləşəcəksə, yəni arıya 1 və ya bir neçə CH2 qrupları və başqa qruplar daxil olacaqsa, bu zaman artıq vəziyyət dəyişir. O birləşmə artıq fenollara aid edilmir. O benzil spirti ola bilər və ya başqa aromatik spirtlər ola bilər. Yəni məsəl oldu ki, bizim bu gün nəzərdən keçirməli olduğumuz birləşmələrdə OH qrupunu birbaşa benzol halqasının üzərində axtarırıq. Əgər OH qrupu benzol halqasının birbaşa üzərində deyilsə, bu birləşmə başdan fenollara aid olmayacaq. İlk öncə belə bir birləşmə ilə davam eləmək istəyirəm. Burada gördüyünüz kimi bu 2 ədəd OH qrupu saxlayan bir fenoldur. Və 2 atomlu bir fenoldu. Gördüyünüz kimi yuxarıda 1 OH qrupu olduğu üçün bu 1 atomlu fenol idi. Burada 2 OH qrupu var deyə bu 2 atomludur. Burada yenə təcrübəli bir məqam yoxdur. Spiritlərlə biz onlar haqqında danışanda dedik ki, OH qrupunun sayına görə spiritlər 1 atomlu, 2 atomlu və çoxatomlu spiritlər ola bilərdilər. Bu fenollara da aiddir. Fenollar 1 atomlu, 2 atomlu və çoxatomlu fenollar ola bilirlər. Bu da yenə də OH qrupunun sayına asıldı. Adlandırma qaydasına gəldiyimiz zaman biz yenə də diol şəklisindən istifadə deyə bilirik. Bu sizə çoxatomlu spirtləri xatırlada bilər. Orda da bile idi. Yəni diol, triol şəkilçiləri orada da var idi. Sadəcə burada bir benzol sözü var. Benzol sözü halqəyə işarə eləyir. Yəni benzol diol 1, 2, yəni benzol halqəsinin zəhrində 1-ci və 2-ci karbon atomlarına OH qrupları birləşib. Yəni bu adın translyasiyasını belə başa düşə bilərsiniz. Burada isə benzol, triol var, 3 ədəd OH grubu var və OH grupları hara birləşib? 1-ə, e, 2-ə və 3-ə, e, ona görə həmin nömrələr sadalanıb. Əgər OH grubunun biri 4-də olsaydı, hə o zaman 1, 2, 4 deyəcəydiniz, sonunda yenə də triol olacaqdı. Çünki triol OH qruplarının sayına görə verilir. Yəni 3 ədəd OH qrupu olduğu üçün ona triol deyilir. Burda isə biz artıq krezollardan bir nümayəndə görürük. Krezol nədir? Krezollarda OH qrupu ilə yanaşı halqiyə CH3 qrupları da birləşir və krezollar orto, meta və para krezollar olur. Məsələn bizdə var mı? Var. Bakın bu meta krezoldu, bu da para krezoldu. Bu necə yelan olur? Bakın OH qrupu ilə CH3 qrupu qonşudlarsa, bu zaman bu olur orto krezol. OH qrupu ilə cis aHUS qrupu qonşu deyillər. Arada bir karbon qalırsa bu olur metakrezol. Arada 2 karbon qalırsa və ya bir-birlərinə paraveziyettə birləşirlərsə, yəni fərqli istiqamətlərdə bu artıq olur parakrezol. Bunu da bilmək lazımdır. İndicə burada adlandırma qaydasına baxaq. İndi fikir verin, fenol adı buna verilib. Niyə? Çünki birləşmə özü fenoldu. Molekulda 1 ədəd OH qrupu saxladığı üçün adı fenol oldu. İndi 2 metil fenol yazdıq. Niyə? Çünki 2-ci karbonunda 1 ədəd metil qrupu var. On görə də adı 2-metil fenol olur. Burada isə 3-cü karbon atomundadır. Həmin metil qrupu ona görə 3-metilfenol adını alır. Və burada 4-cü karbon atomuna gəldiyi üçün adı dəyişir olur 4-metilfenol. Fikir verirsinizmi? Yəni adı yenə də fenol oldu. Çünki bir molekul e, benzol halqəsində bir ədəd doyaş qrupu olanda birleşmənin adı fenol idi və digər radikalın adına uyğun olaraq, radikalın yerinə uyğun olaraq birleşməyə fərqli adlar bu şəkildə verilir. Bir də biz burada bəzi əlavə ve malumatlar bunların bazıları bizim bildiğimiz şeylerdi. Mesela bu adlar biz az önce etdik. ve burada bazı başka birləşmələr de var. Bunların bazı adları var. Lazım olsa istifade edilirsiniz ama düşünmürəm ki bu adlar size lazım olar. Ve bu da tamam başka bazı fenol numarındelerdi. Yəni gördüğünüz gibi fenollar cürbe cürdüler. Fenol molekulunun quruluşundan başlayaraq əvvəla qeyd eləyək ki, fenolun başqa bir adı da var, karbol turşusu, axırılığı ilə qutarır. Əgər karbol turşusu hardasa eşitsəniz, bilin ki bu fenoldur. Yəni haqqında danışılan maddə fenoldur. Niyə onu karbol turşusu adlandırırlar? Və ən azından niyə turşu? Çünki, çünki sizin gəlin burda izah eləyək. Bu gördüyünüz fenolun bütün şüda eləmi? Yəni ya ə, molekulda ikiqat və birqat rabitələri osilyasiya etdiyini göstərən belə formuldan istifadə eləyirlər, ya da ki bu şəkildə halqa ilə istifadə, ə, təsvir olunan formuldan istifadə eləyirlər. Burada bizi maraqlandıran məsələ budur. Yəni elektron buludlarının sürüşməsi. Bildirəsiz ki, molekulda nə var? Bir ədəd benzol halqəsi var. Bu gördüyünüz benzol halqəsidir. Benzol halqəsi oksigen atomuna birləşib və oksigen atomu da kənarda bir hidrogenə birləşib. İndi burada məsələ ondan ibarətdir ki, benzol halqəsi e, belə deyək, elektron çəkmə xüsusiyyətinə görə oksigendən daha güclü olduğu üçün oksigen elektron buludunu özünə tərəf çəkir. Yəni oksigen burada elektrodonor bir atom rolunu oynayır. Kimin üçün? Benzol nüvəsi üçün. Elektron buludu buradan bu istiqamətdə, yəni halqəyə tərəf çəkildiyi üçün benzol halqəsinin fəchəlliyi üçün bu oksigen də məcbur olur bu kənardakı hidrogen elektron buludunu özünə tərəf sürüşdürür və bunun nəticəsində hidrogen qalır kənarda Hidrogen qalır kənarda və onun turşu şəklində ayrılması asanlaşır. Baxın, mən keçən dəfə qeyd etdim, çox atom spiblərindən danışanda dedim ki, bunu biz fenollarda nəzərdən keçirəcəyik. İndi onun vaxtıdır. Turşu xassəsi özü birləşmələrdə ona görə yaranır ki, hidrogen atomunun ətrafındakı elektron sıxlığı azalır və onun proton şəklində ayrılması asanlaşır. Hansı birləşmələrdə ki, Oksigen-hidrogen rabitəsinin elektron sıxlığı artır, onlarda sitoşu xassəsi müşahidə etdirə bilmirsiniz. Çünki hidrogen daha güclü bağlanır həmin o oksigen atomuna. Hansında isə bu rabitə zəifliyir, yəni oksigenin elektron buludunu hansısa başqa bir atom və ya atomlar qrupu özünə çəkirsə, həzəman hə, biz bu birləşməndə turşuluq xassəsi müşahidə edirik. Yəni dolayısıyla OH qrupunun ə, turşu xassəsi göstərə bilməsi üçün Onun hansısa güvətli atom və ya atomlar qrupu ilə birləşməsi vacibdir. Məsələn, benzol nüvəsi ilə birləşən OH qrupu turşu xassəli idi. Çünki benzol nüvəsi çox güclü bir nüvədir və elektron buludunun sıxlığını oksigen atomuna nüvəyə tərəf çəkir. Və ya siz spirtləri təsəvvür eləyin. Məsələn, CH3OH -CH, <coughs> CH3 təbii ki, OH qarşısında heç bir şansı yoxdur. OH qrupu CH3-ün elektron bulduğu sıxlığın özünə tərəf çəkəcək və nəticədə o bir turşu xassəli birləşmə olmayacaq. Yəni bu aydın məsələdir. Çünki elektron buldu orada CH3 qrupundan yönələcək e, OH qrupuna tərəf. Bizə lazımdır ki, OH qrupundan elektron buldu yönəlsin digər atoma tərəf. Bu da hər də baş verirsə, həmin birləşmələrdə turşu xassəsi müşahidə oluna bilər. Məsələn fenollarda olunduğu kimi. Düşünürəm ki burası aydındır və davam eləyək. Belə bir formula da var. Burada hibridləşmə hallarını göstərmək lazımdır. Fenolun bütün karbon atomları sp2-dir. Bunu deməyə ehtiyac yoxdur çünki siz aromatik karbohidrologenləri keçəndə biz bunun haqqında ətraflı məlumat verdik və burada da, da dəyişən bir şey də yoxdur əslində. Eyni məsələdir. Burada da oksigen atomunu görürsüz və hidrogen oksigena birləşib. Bunun haqqında da Mən düşünürəm ki, ətraflı məlumatı yetirəcoxdur və bu bucağın qiymətini də burada görürsüz. 109.5 dərəcədir. Əgər hansısa əlavə bir suallar olsa, rəy bölməsində yazın və birlikdə müzakirə eləyək. Çünki orta məktəb həcbində fenol haqqında bilməli olduqlarınız kifayətdir, düşünürəm ə davam edirik fenolların alınmasından gəlin davam edək və fenolların alınması üçün üç əsas üsul nəzərdən keçirilir. Birinci daş kömür qatranından fenolları ayırırlar. Baxın, alırlar yox, ayrırlar. Yəni orada hazır var. Sadəcə onu oradan ayırıp götürmək lazımdır. Ə daş kömür qatranının nə olduğunu bilmirsinizsə, karbohidrogenlərin təbii mənbələri adlı videomuzu izləyin. Çünki orada biz həm neftə, həm təbii qaza, həm də daş kömürə toxunmuşuq. Onlar hamısı orada izah olunub. Kumul üsulu ilə alırlar. Gəlin kumul üsulu ilə tanış olmadan öncə bu reaksiyalara baxaq deyəcəydim. Kumul üsulu ilə birazdan tanış olarıq və üçüncü xlorbenzoldan alınmasıdır. Bu xlorbenzoldan alınmanı biz ilk öncə nəzərdən keçirək. Baxın, benzol xlorla təsir etdiyiniz zaman bunu biz aromatiklərdə öyrənmişdik hidrojenlərin biri xlorla əvəz olunur. Dəmir xlorid katalizatoru olsa, əgər alüminium xloridi olsa, həm səvəz olunur. Bunlar haqqında danışmışdıq biz. Və əvəz olunur biri xlorla və bu şəkildə və bu birləşmədən artıq natrium hidroksidlə təsir edib xloru ayırıb yerinə OH birləşdirmək olar. Amma bir problem var. Problem odur ki, hidrogen atomu fenil qrupuna daha möhkəm birləşir. Hidrogen atomu fenil qrupuna daha möhkəm birləşir. Bu nə deməkdir? Baxın bu hidrogen atomu 2 var fenil qrupunda. Onu ayrırsız yerinə ki xlor birləşdirirsiniz Burda hidrogenin özü möhkəm birləşir, bu aydındır. Bir də məsələ var ki, halogen də ora möhkəm birləşir axı. Bu halogen atomu ki var, xlorin yerinə gələn, o da fenil qrupuna möhkəm birləşir. Hətta özündən əvvəlki hidrogendən daha da möhkəm birləşir, çünki e, orada müəyyən qədər elektromənfilik fərqi də özünü göstərir. Və ona görə də bu reaksiya həm yüksək temperaturda gedir, həm də təzyiqdə gedir. Yəni mən e, sizə bunu qeyd etmişdim. Yəni benzolun onsuz da hidrogenlərini əviz eləmək bir qədər çətin başa gəlir. Şəraitə görə bu prosesdə yaşay bilərdi. Əgər halqiyə hidrogen çıxdı, yerinə ə belə deyək, xlor birləşdirsə, halqəyə birləşdir, halqə daxil oldu demirəm. Halqəyə xlor birləşdirsə, bu zaman vəziyyət daha da qəlizləşir. Yəni bu xloru burdan çıxarıb yerinə OH birləşdirmək üçün sizin daha sərt şəraitə ehtiyacınız olur. Yəni yüksək temperatura və təzyiqə. Bu da səbəb olur ki, bu reaksiyanın maliyyəti qalxsın, yəni iqtisadi cəhtdən əlverişsiz olsun və ona görə də biz belə bir üsuldən istifadə edirik. Bu kumol üsuludur. Adı çox gözəl, cazibədar gəlir, xüsusilə gənclər üçün kumol. Amma kumol heç də belə qeyri-adi bir şey deyil, bu da kumol, tanış olun. Bu da izopropil benzol və ya kumoldu. Amma bu reaksiyanın çox maraqlı tarixi var. İndi onun haqqında az sonra bir bir cümlə ilə məlumat verərəm. Əvvəla izopropil benzol və ya kumol almaq üçün bilirsiniz ki, propilenə aromatik həlqə ilə birləşməsi mümkündür. Yəni siz bilirsiniz ki, doymamış birləşmələr aromatik hə, nüvələrlə, yəni aromatik həlqələrlə birləşə bilirlər. Bunun haqqında aromatik birləşmələrdə danışmışdıq. Alüminium xlorid iştirakında bu reaksiya gedir. Reaksiya nəticəsində izopropil benzol və ya kumol əmələ gəlir. Kumol oksidləşdirilir katalizator iştirakında və bu şəkildə bir birləşmə əmələ gəlir. Və burada maraqlı olan odur ki, yuxarıda peroksid qrupu var. Baxın, oksigen-oksigen-H. Fikir verirsinizmi? Və bu birləşmə sulfat turşusunun iştiraki ilə Sulfat üçün silə həmin o birləşməyə təsir etdiyimiz zaman burdan iki dəyərli məhsul alınır. İkisi də bir-birindən dəyərli məhsullardır. Biri fenoldu. Çünki fenol o qədər dəyərli bir məhsuldur ki, daş kömür qatranından əldə etdiyimiz təbii fenol bizim fenol tələbatımızı ödəmir, yəni sənayenin fenol tələbatını ödəmir. Ona görə də biz fenol almaq üçün başqa üsullarla da fikirləşirik. Yəni fenol bizim üçün o qədər dəyərli bir xammaldır. Və bir digər məhsulda asetondu. Aseton haqqında biz ketonlarda məlumat verəcəyik təbii ki, onları öyrənəcəyik. Ən azından burada qeyd edeyim ki, dırnaqlarınızdan lakı silmək üçün üzr istəyirəm, yəni bəyləri burada kənara qoymasız deyirəm, xanım üzvlərimiz üçün deyirəm. Dırnaqlardan ə, lakı silmək üçün istifadə etdiyiniz həmin o birləşmə məs burda astondur. Oğlanlar üçün də aston tanışdır. Boya, kraska, belə şeylərdə o məhlula qatdığımız da həmin bu astondur. Bu reaksiyanın demişdim ki, maraqlı tarixi var. Mən ə, universitet vaxtı öyrəndiyim, yəni eşitdiyim bir məsələ var idi ki, bu reaksiyanın ə kəşf edilən, daha doğrusu bu riyaksanı bələdiyyəyə təh hazırlayan ə, alimlər, Sergeyev, Kurjilov və də Udris Sefedamlınsə həbsxanada bu riyaksanı kəşf edirlər. Bunun haqqında mənə universitet müəllimi Musa Mustafaev məlumat vermişdi. Musa müəllimə də əgər həqiqətən tanıyanlar varsa Musa Məlməsalmarı göndərərəm. Çox dəyərli insan idi Musa Məlməm üçün və orada mənə təsir edən məqam oldu ki, bu reaksiyanı kəşf edən alimlərdən biri, e, həyat yoldaşı ona xəyanət etdiyi üçün özünü asmışdı. Bəli, həbsxanada özünü asıb öldürmüşdü. İkinci Dünya müharibəsi illərində Stalinin sərt e, qayda-qanunları dövrünə təsadüf etmişdisə filəmlərimsə, bu da həmin reaksiya haqqında maraqlı bir məlumat idi. Sizə vermiş oldum. E, davam eləyirik, vaxt itirmədən. Fenolların kimyəvi xassələrinə gəlirik fenolların kimyavi xassələrinə başlayaq. İlk öncə fenolların kimyavi xassələrini biz iki qrupda nəzərdən keçirəcəyik. Benzol halqasının daxil olduğu reaksiyalar var bizdə, bir də OH qrupunun daxil olduğu reaksiyalar var. Benzol halqasının daxil olduğu reaksiyalar o deməkdir ki, burada OH qrupu benzol halqasına müəyyən qədər təsir eləyir. OH qrupunun daxil olduğu reaksiyalar o deməkdir ki, benzol halqəsini boşdurmur, o da OH qrupuna müəyyən mənada təsir eləyir. Gəlin indi baxaq. İşəncə bilirsiniz ki, burada e, natriumun hidrogenə əvəz etməsas alınır. Niyə? Çünki OH qrupu benzol halqasının təsirindən tuş xassə əldə edir və bu reaksiya rahat gedir. Bunu bilirsiniz. Lakin bu birləşmə həmçinin, yəni bu biraz daha irəlicədək, bir neçə addım daha irəli ataq, bu birləşmə nəyin ki natrium metalın özü ilə həm də natrium hidroksidlə də analoji reaksiyaya girib analoji məhsul əmələ gətirə bilər. Bu sırf benzol halqasının OH qrupuna təsiri ilə izah olunur. Natrium fenoliat adlandırdığımız bu birləşmə, əmələ gələn birləşmə zəif turşunun güvətli metaldan əmələ gələn duzu kimi, güvətli əsasdan əmələ gələn duzu kimi Asanlıqla fikir verin, bax burda görürsüz. Digər turşuların təsirindən öz-özündən sıxışdırıb çıxarılır. Fikir verirsizmi? Fenol bərpa olunur. Hətta ən zəif turşu hesab etdiyimiz karbonat turşusunun, yəni karbon qazı su, karbonat turşusu bunu bilirsiniz, karbonat turşusunun təsirindən belə bu proses baş verir və gördünüz kimi fenol bərpa olunur. Yəni bu çox zəif bir turşu olduğuna işarə eləyir fenolun. Əo qədər zəif bir turşudur ki, hətta karbonat turşusu belə gördünüz kimi ondan daha güclüdür. Amma bir məsələ var. Burada qeydimiz geldi. Fenoliatlar alkogoliatlardan daha davamlıdır. Bunu da yadda saxlayın. Məsələn, alkogoliat nə idi? Məsələn, CH3OH, spirt. Buna natriumla təsir etdiyin zaman CH3ONatium alınırdı. Bunu spirtlərdə keçmişik. O bir alkogoliat idi. Bu isə bir fenoliatdır. Fenoliatda isə burada e, CH3 qrupun əvəzində benzol nüvəsi olur. Onun yerinə benzol nüvəsi yerləşir və bu birləşmə bir alkogoliatdan daha davamlı olur. Yəni bunu da qeyd eləyək. Ve nihayet fenol bromlu su ile gördüğünüz gibi reaksiya girir ve 2,4,6 tribrom fenol adlanan birleşmene emre getirir. Burada biz neyi görürük? Burada biz onu görürük ki o H grubu benzol halkasını təsir edilir. Yani gelen evaz deyir ki Ora yox, gedin 2, 4 və 6-cı karbonlarda yerləşən hidrogenləri əvəz eləyin, ora birləşin və bunu kim təşkil eləyir? OH qrupu. Niyə? Çünki OH qrupu 2, 4, 6 əvəz edicisidir. Çünki OH qrupu elektrodonor bir əvəzedicidir. Yəni elektron qrupunun, elektron buludunun özündən benzol halqasına doğru itəliən sürüşdürən bir qruptur. Bunun haqqında da biz aromatiklərdə məlumat vermişdik. Əgər yaddan çıxan bir şey varsa, ora baxa bilərsiniz həmin video çarxımıza tamam eləyir fenolların kimyavi xassələri slayd 4.1 fikir verisizsə Burada təcrərsizlik yoxdur, narahat olun. Sadəcə baştan qeyd edirik ki, biz kimyavi xassələri iki qrupdan azərədən keçiririk yenə də. Burda OH qrupunun benzol halqasından təsiri e, fenolun formaldehitlə reaksiyasında da özünü göstərir. Normalda mən az öncə də qeyd etdim, benzol halqasındakı hidrogenlər mütəhərrik deyil və onları asanlıqla əvəz eləyə bilmirsiniz. Amma benzol halqasına bir OH qrupu birləşdiyi zaman həmin 2, 4, 6-dakı hidrogenlərə mütəhərriklik verir. Mütəhərriklik nədir? Asanlıqla əvəz oluna bilməyə xüsusiyyəti verir və bunun nəticəsində baxın e, formaldehit benzol halqəsindəki hidrogeni, yəni artıq fenoldakı hidrogen deyə bilərsiniz, çünki benzol halqəsi demək düzgün deyil. E, Burdakı hidrogeni bu şəkildə əvəz eləyir və fenol formaldehit qətranı əmələ gəlir. Fenol formaldehit qətranı, bax bu gördüyünüz qətran, e, fenol və formaldehitin birgə polimeridir, yəni sopolimerdir. Bu polimerlər haqqında da bizim polimerlər haqqında olan videomuz var. Orada ətraflı məlumat verilir, hər detalları haqqında danışılır. Bu da onun özü. Məhəmməd formaldeit katexolana. Yaxşı görünməyə bilər, amma çox faydalı bir e, məhsuldur və bir çox tətbiq sahələri var. Düzdür, xətcənk yarada bilmə riskiinə görə, çünki fenollar riskli bir birləşmələrdir. Həm zəhərliydilər, həm də konsergend fenol tərkibli birləşmələr. Ona görə bir qədər risklidir, amma bu riska nəzərən bir çox tətbiq sahəsi tapıb özünə. Və nitrat uşsilər. Təbii ki, nitrat uşsinlə fenolun reaksiyası var və buradan fikir verin 2,4,6 trinitrofenol. 246. Yəni 246-ya 3 ədəd nitro qrup birləşib. Fikir verin nitro dedim niyə? Çünki azot atomu birbaşa karbon atomuna birləşib. Biz bunun haqqında danışmışdıq. Dedik ki, əgər azot atomu birbaşa karbon atomuna birləşirsə biz ona nitro birləşmə deyə bilərik. Yox əgər birbaşa birləşmə yoxdursa biz ona nitro birləşmə deyə bilmirik. Bu bir e, nitro törəməsidir. Bu nəticəsində 1 2 e, sory 2 4 6 trinitrofenol və ya pikrin turşusu əmələ gəlir. Pikrin turşusu Parisdə boya kimi istifadə olunurdu, toxuculuq müəssisələrində sarı boya kimi. Bir dəfə həmin o sarı boya partladı, 200 nəfərə yaxın adam öldü və ondan sonra başa düşdülər ki, bəs bu partlayırmış, bununla ehtiyat toxmaq lazımdır. Pikrin turşusu budur. Gördüyünüz kimi partlayıcı bir maddədir. Ümumiyyətlə bir şey qeyd edeyim, partlayıcı maddələr haqqında. Əromatik birləşmələrdə əgər bir aromatik nüvəyə 3 ədəd ə, NO2 qrupu birləşirsə, o partlayacaq, yəni onun çaresi yoxdur. Bunu da yadınızda saxlamış olun. Yəni əgər görürsüz ki, 2 ədəd NO2 qrupu benzol halqəsi üzərindədir, birincil onla ehtiyatlı olmaq lazımdır, əvvəl-axır o partlayacaq belə. Fiziki xassələri və təyini, həmçinin tətbiqinə gəldik. Bu bizim son slaydımız olmalıdır. Final çəki ilə de kristal maddədir, maye deyil, bunu qeyd eləyək. Çünki o qədər güclü rabitə yaradırlar ki, bir-birləri arasında və onu gördü artıq kristal hala keçirlər. Suda həll olması, soyuq suda azdır, amma içli suda məsələn 70 dərəcəyə suyun temperaturu qalxanda həllolma kifayət qədər yüksəlir. Zəhərlidir, özdə necə lazımdır, zəhərlidir. Antiseptikdir, məhz zəhərli olması səbəbindən antiseptik maddə kimi də istifadə oluna bilər. Mikroorqanizmləri öldürür. Ə davam edirik. Təyini fenolun bu şəkildə bir təyini reaksiyası var. Burdan bənövşəyi rəngli, bəli, bənövşəyi rəngli gördüyünüz bu birləşmə əmələ gəlir və bununla da fenol təyin olunur və bu da həmin o reaksiyanın eyni şəkildə görünüşüdür sizin üçün. Və bu da həmin o birləşmənin fərz olunan, ehtimal olunan formuludur. Lakin ə, bunu mən bura yerləşdirdim. Bunu öyrənmək üçün əhəmiyyətli də deyil, çünki orta məktəb üçün əhəmiyyətli deyil. Sadəcə Ə birdən yadınızdan çıxar ki, yəni bu nəyə oxşuyurdu? O zaman bax belə bir formul yaddınıza gəlsin. Yəni bu əslində düzgün yazılış forması və burdakı kitabdakı verilən formuldu. Belə. İndi isə bunu qeyd eləyək. Deyirik ki, fenollar, konsitrogendlər, yəni orqanizmdə toplanıb müəyyən xəstəliklərə səbəb ola bilirlər və ə, bunun haqqında da dedik təbiətə atılması, insanın birbaşa onu tənəffüs yolu ilə qəbul etməsi, ələ düşməsi, dərdi gecə sağalan yaralar əmələ gətirir. Ümumiyyətlə toksiktir, kanserogendir. Bunlar haqqında da burada işarələr var. Bunlar haqqında ümumiyyətlə məlumat aldınız. Bu isə bizim fenolumuzdur. Gördüyünüz kimi kristal maddədir, sınaq şüşəsinin içərisinə yığılıb fenol. Laçın fenol bu qədər qorxulu deyil. Niyə qorxul deyil? Çünki sizə fenol haqqında çox qısa bir cümlə danışım. Deməli, 2-ci Dünya müharibəsi illərində əsgərlər çoxlu yanıq yaraları ilə gəlirdilər xəstəxanalara. Bu yanıq yaralarının müalicəsində fenoldan istifadə olunurdu. Sonra gördülər ki, həqiqətən üzəri fenolun üzü, yəni üzləri, əsgərlərin üzləri fenolun duru məhlulu ilə silindiyi zaman həmin o yara izləri itir gedir və dəri öz özünü bərpa edir. Sonradan ilk dəfə olaraq Fransa'da fenol tərkibli fenolun duru məhlulunun daxil olduğu e, bir sıra kosmetik vasitələr hazırlandı və bununla da müəyyən olundu ki, bəs turşular dərini yeniləmə xüsusiyyətinə sahib imiş. Fenol da turşu xassəli olduğu üçün məhz həmin işi yerinə yetirmiş. Beləliklə, bir də qeyd eləyək ki, saxlandığıqda hava oksigeni ilə reaksiyaya daxil olduğu zaman fenol çəhrayı rəng alır. Bəs bu kristallar hava oksigeni ilə mütəmadi təsirə məruz qaldığı zaman onların rəngi çəhrayıya doğru dəyişir. Bəriləciklər, fenol haqqında hazırladığımız video dərs burada başa çatdı. Bəyənməyi yaddan çıxarmayın, çünki ən azından bu qədər əziyyət çəkmişik. Bəyənin, çünki bəyənməyiniz bizim üçün vacibdir. Paylaşmaq istəyirsiniz, ehtiyac olsa kimləsə paylaşa bilərsiniz imkan var. Quizimiz var aşağıda, ə, açıqlama bölməsində. İşləyirsiniz. Nəticəniz 80%-dan aşağıdırsa, qayıdıb video çərxi bir daha izləyirsiniz və rəy bölməsi də sizin ixtiyarınızdadır. Təklifləriniz, iradlarınız, müzakirə etmədi, etmək istədiyiniz məqamlar və s. varsa, buyurub oradan bizimlə əlaqə saxlaya bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çağrılarda görüşənə qədər deyirəm. Hələlik.